Salam Bəhri, 84 sayılı Füzuli seçki dairəsinin Löhbatanda, Qaradağlanın Löhbatan qəsəbəsində yerləşən məcburi köçkünləri. Hamınızı burdan salamlayıram, uzaq dolu salamlar diləyirəm. Hal-hazırda gördüyünüz kimi bizim doğma evimiz Qaçqınlar Komitəsinin hal-hazırda Qaradağlanın sektorunun qarşısında olan, binanın qarşısında olan bizim seçki, yəni platformamızın, yəni platformanın bir nümunəsi olan hal-hazırda bizim bir şəkilimiz və birlikdə Füzuliyə bayram gətirək. Qarabağ Azərbaycanın da şüarı altında doğma torpaqlarımıza inşallah. Bütün Qaradağda, Qarabağların hamısını salamlayıram. Bütün Qarabağlıların doğma adamısı mənim üçün. Füzulilərin də səsini gözləyirik inşallah. Haqq ədalətə səs verin. Sizin səsinizi lazım olan yerə indiyənə kimi çatdırmışıq. İndi lap nətər lazımdır çatdıracaq. Sizə güvənirik, səsinizi verin. 84 sayılı seçki dairəsinin Löhbatan qəsəbəsində yaşayan məcburi köçkün füzulilər halallıqla səsinizi istəyirik inşallah. Haqqın səsi sizin səsiniz olacaq. Sizə dəstək verəcəyin, sizin yanınızda olacaq. Biz yeri valiqarx məmurlara xidmət eləməyəcəyin. Sizlə bir yerdə sizlərin yanında olacaq. Sizlərin ağır durumdan çıxarılmağına dəstək verəcəyin inşallah. Doğma Qarabağımıza doğru inşallah, Füzulimizə doğru. Bütün Qarabağların hamısını salamlayıram. Sizin səsiniz olacaq, mənim tək Füzulilərin yox. Sağ ol.